Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Haber verdiğimiz kimi Kəlbəcər rayonu ərazisində hərbiçilərin olduğu avtomobil qəzaya uğrayıb. Hadisə nəticəsində hərbi qulluqçu baş əsgər Əliyev Emin Eldəniz oğlu vəfat edib. Qafqaz İnfo ölən hərbiçinin fotosunu təqdim edir. Allah rəhmət eləsin. Yeri cənnət olsun.